نبی سید ارباب رسالت زکی سید ارباب رسالت زکی شاد ابو ذکر پیغمبری شاد ابو ذکر پیغمبری صلوا علی محمد و آل محمد صلوا علی محمد و آل محمد صلوا علی محمد و آل محمد صلوا Allah mübarek olasın. Ellerimiz ağrım olsun. Allah mübarek olasın. Sağ olun. Bizim bu Ali kardeşimiz Allah hamımıza can sağlığını versin. Onun bana bir ehvalatlar danıştım. Bir de Allah mezelisi özellikle Rus demişken sizi işte ben danışmak istemişsiniz. Bu Ramazan bayramından bir gün kaba bizim dostluk şadlık evine çağırıbla iftar süresine. Biz indi oxuyuruq. Böyük Axan Abdullayev, Arif Baba, bütün Azərbaycan böyük xanəndələri orada. İndi biz də dəvət edirik. Biz gəldik başladık ya Mövlana onu. Ya Mövla bəyək oxuyurduq onu. Ya Mövla, ya Mövla. Deyən kimi aparatur şirk başlayır bunu qurdalamağa. Düzəldir ora burasını. Təşkişə düşür bu. Biz də baxırıq bu belə nöş edir. Yenə də biraz bir bənd oxuduq, başladıq. Ya Mövla, ya Mövla cümdə aparatın üstünə. Adam mən neyliyim? Mən baxı düzəldirəm də mən də. Mən daha bir əlimdən gələn eləyirəm. Biz də qalmışıq məhətən. İkinci bənddən sonra yenə ya Mövla. Əşi, mən neyliyim? Valla da mən bilməm sizə nə lazımdır. Əşi, bu aparat gül kimi işləyir də. Sən demə bunun adı Mövlandır. Biz ya Mövla deyəndə bu elə bilir ki, biz aparata deyir. Allah uşaqlara can alır. Eşk olsun. Sağ olun, var olun. Çok... Eşk olsun. Buyurun, buyurun, var olun. Güzel insanlarsınız, güzel senetkarlarsınız. Buyur Azim Yaşar. Uzunçuluk olmaz mı? Kardeşimiz Elnur var, Meşedi Elnur. Ki bizi buraya məsləhət görüb gəlməyə, Meşedi Arif ilə tanış elədi telefonla. İndi müəyyən səbəbdən o burada yoktu ama ruhan kalben buradadır. İnşallah indi bayağı telefon eləmişdi ki təbrik desin mikrofona yani yakınlaştıraq biz de onda okuyurduk. Onun adından, onun dostlarının adından, kalbleri burada olanların adından Elnur kardeşimiz dedi ki benim adımdan təbrik edirik Rüzgar balamızı ve Meşedi Arif kardeşimizi ve hamımızı onun adından təbrik edirik. Allah onun da canını sağlasın ki bu güzel toy gününde yaddan çıxarmadı və təbrik elədi inşallah. Sağ olun. Çox sağ olun. Minnətdarıq. Bir dəqiqənin sizinlə şəkil çəkdirir bir nəfər qardaşımız deyir. Bircə dəqiqə. Buyurun tez. Tez bircə dəqiqə. Çox sağ olun. Bir dəqiqə hacı üzr istəyirəm. Bir dəqiqə. Acı Yaşar, mən sizə minnətdaram. Gözəl doğrudan da sənətə görə. Amma bizi niyə oxumağa öyrədirsiniz? Bizim milləti tanımırsınız. Bir də gördünüz bir həftədən sonra 4-4 bölünüb getmişik toylara, dərviş toylarına. Bizim arzumuz elə odur. Vallahi billahi, bu arzumuz. Eşk olsun sizə, var olun. Buyurun, şəkil çəkdirin. Gözəl. Məclisimiz yenə davam eləyir. Mən üzr istəyirəm bütün məclisəm. Bir axı bizim gözəl sənətçilərimiz, bu günlərim gözəl şairlərimiz bugünkü məclisdədir. Meyxana ustaları. Valla inanın ki, mən bir axı bayraq çıxmışdım. Cavanlar hamısı deyir əlim əlim. Nə gözəl məclisdir bu məclis. Deyirəm ki, biraz qeyri təvəzzükarlıq olsa da deyim, nətər gözəl olmasın ki, bugün sənət karifeyləri, sənətini dərindən bilən insanlar, profesional sənətkarlar yığışıblar. Bu toy da yaxşı olmasa, onda gərək biz gedib
Boğazımıza kəndir salaq qardaş. Məclis belə gözəl olmalıydı. Mən İsmail qardaşı ona görə birinci dəvət edirəm bura ki, İsmail biraz qonaq sayılır. Səliyyə.